ekskluziv olarak Husarlı David təqdim edir. Qafqaz adlı bölgədəyik, biz öndə ön cərgədəyik. Təhlükəsiz ölkədəyik, çəkinmirik da gecələr. Təhlükəsiz ölkədəyik, çəkinmirik da gecələr. Gündüz günəş şəfəq saçır, gündüz günəş şəfəq saçır. Davamı nədir ay gecələr, davamı nədir ay gecələr. Gündüz günəş şəfəq saçır, gündüz günəş şəfəq saçır. Davamı nədir ay gecələr, davamı nədir ay gecələr. Production.